Kütləvi informasiya vasitələrinin inkişafının dövlət dəstəyi fondunda audit yoxlamalara başlanılıb. Bu yoxlamalar ondan ötürü edir ki, artıq iki mərhələ jurnalistlərə ev verilib. Təbii ki, o jurnalistlərin içərisində, yəni dırnaq arası jurnalistlərin içərisində katibələr də var, sözcülər də var, rüşvət yolu ilə bu evlərə aldıqları iddia olunanlar da var. Ümumiyyətlə, bu yoxlamaları necə dəyərləndirirsiniz və hər hansı bir nəticəsi olacaqmı sizcə? Deməli, təşəkkür edirəm təbii ki, əvvəlcə. Biz dəfələrlə, hətta kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondu yarandığı gündən bu günə, təxminən 2009 ya 2007-də yaradılmışdı. Ondan bu günə biz kütləvi informasiya vasitələrinə dəstək fondunda, KİDF-də baş verən proseslər haqqında zaman-zaman yazmışıq. Və indi də çox uzun bir vaxt keçib, amma indi də bizim zaman-zaman yazdıqlarımız məsələlərdir. Gəlir öz təsdiqini tapıb. Mən hər zaman tələb eləmişəm ki, KİDF şəffaflığı yoxlansın, KİDF pulu necə ayırır, necə bölüşdürür, o məsələ yoxlansın. İndi elə bir məqam gəlib ki, Vüqar Səfərli işdən azad olunandan sonra yeni gələn Əhməd İsmailov adlı, tanımıram mən o adamı, bir adam orada Vüqar Səfərli bütün vaxtında işləyən əməkdaşların hamısını işdən çıxartdı və biz o əməkdaşların sıralarında belə baxdıq ki, burada yaxınlıq, dostluq, qohumluq, qonşuluq prinsipinlə işdə görünür. Hesablama palatası orada audit yoxlama aparır. Amma bu hələ cinayət işi açılmağa bir deyil hələ. Amma cinayət işi açılmağa səbəb ola bilər. Mən düşünürəm ki, Korrupsiya Qarşı Mübarizə İdarəsi, Respublika Prokurorluğu, yəni səlahiyyətli orqanlar çox ciddi araşdırmadan sonra çox ciddi istintaq işləri getməli və cinayət işi açılmalıdır. KİDF-yə qarşı ki, cinayət işi açılmalıdır və KİDF-yə təkcə KİDF-yə qarşı olmamalıdır Vüqar Səfərli. KİDF Mətbuat Şurası və Əli Həsənov, Prezidentin İctimai Siyasi Məsələlərində köməkçisi. Bu üç qurum, üç fərd, üç şəxs və bunun arxasında duran məqamlar araşdırılmalıdır. İki ev tikilib, evlər necə tikilib araşdırılmalıdır. Evlər kimə verilib? O çox ciddi araşdırılmalıdır. Çünki ciddi mənbələr, hətta Vahid Əhmədov kimi ciddi deputatlar belə öz çıxışlarında açıqlama verirlər ki, ümumiyyətlə, jurnalist fəaliyyətində məşğul olmayan adamlara ev verilib. Və Azərbaycanda illərini jurnalistikə həsr edənlər var, ömrünü jurnalistikə həsr edənlər var, 20 il, 30 il, 40 il. Azərbaycan jurnalistikasında köylü çalanlar var ki, onlar indi evsiz, eşsiz və çox ağır vəziyyətdədirlər. Tərkib araşdırılmalıdır evlər kimə verilib. Mən evlərin geri qaytarılma mexanizminin işlərin hazırlanmasını belə düşünürəm. Məgər jurnalist haqqı olmadan ev alıbsa, o bir jurnalistə verilməlidir. Binanı kim dikib? Mehraç Babayev adlı bir iş adamı, oligarx, Qurtuluş Batalyonunun keçmiş komandiri. İndi Moskovada və Avropada o adam oligarxdır. Bu oligarxın burada nə işi var? Oligarx burada niyə KİDF-də işə düzəlib? O məsələ araşdırılmalıdır. Bu evdə nə qədər pul silinib? Mən bilən, o Mehraç Babayev bu evi ümumiyyətlə dikib, pulsuz, parasız. Ayrılan pullar isə Əli Həsənovdan Vüqar Səfərli və Əflatun Amaşov və onların adamları arasında bölünüb. Və o evlərin də hamısında indi bu kasbi təhsil mərkəzi, zibil yığma şirkəti qurublar, hər kvadrat metrdən 50 qəpik zibil yığırlar, zibil pulu, zibildə yığırlar və o şirkət də bu pulu alır hamıdan. Məsələn, 60 kvadratlıq ev hər ay 30 manat verir zibil puluna görə. Bu qədər artıq çox qiymət, amma zibil də yığılmır, hər öz zibilini öz aparır. Bu şirkət də Əli Həsənovdan Vüqar Səfərli şirkətidir. Təbii ki, pullar kimlərə gedib, hansı qəzetlərə gedib? 32-33 qəzet var ki, pullar o qəzet redaktorlarına verilib KİDF-dən. Pullar necə verilib? Pullardan veriləndən sonra o nə qədər atqat olaraq geri qayıdır? Yəni, bütün 32-33 baş redaktorun hamısı çox ciddi şəkildə dindirilməlidir. Çünki o redaktorların hamısı paşa-paşa hər şeyi söyləyəcək. Yəni, KİDF, tutaq ki, 50 min, 60 min, 70 min, 80 min hansı qəzidə pul verir, 20 min, 30 min, 25 min, 40 min
qayıdıb. Hətta 7000 manat alan qəzetlərdən bəziləri, mən bildiyim qəzetlər var, onu sintaqla araşdıra bilər. 7000-in 4000-ini Vüqar Səfərliyə qaytarıb. Yəni 7000 alıb, onun 4000-ini qaytarıb. Bunlar bu qədər ciddi məsələlər. Yəni nazirliklərdə, hətta bizim bu rüşvətxor öyrəndiyimiz, bildiyimiz o icra başçılarında filan da belə şeylər baş vermir. Bunlar sözü, hər sözü pula çevirib satıblar. KİBDF icra hakimiyyəti başçılarından, icra rayon icra hakimiyyətlərindən bir yerdə ildə bir dəfə, iki dəfə, üç dəfə Novruz bayramı, nə bilim, müəyyən bayramlarda, Qurtuluş bayramı filan da müsabiqələr keçirir. O müsabiqələr tam bir pul silmə əməliyyatı olur. Bütün bunların hamısı araşdırılmalıdır. İcra hakimiyyətlərinin hamısı var. Görürsünüz, tutulanda da elə gözəl qəşəng xəttlərlə yazırlar ki, hansı jurnalistlərə pul verirlər, hansı jurnalistlərə ev veriblər, nə veriblər. Bu məsələ aydınlaşmalıdır ki, bizim gələcəkdə də belə problemlər yaşanmasın. Əziz, baxın, siz özünüz də qeyd etdiniz ki, 32-33 qəzetdə minlərlə, 10 minlərlə manat vəsait ayrılırdı. Hansı ki, o qəzetlərin heç bir izləyici kütləsi yoxdur, cəmiyyətə heç bir təsir etmə qüvvəsi yoxdur və biz özlərimiz belə hərdən o qəzetlərin adlarına baxanda onlar bizim üçün bir ilkdir. Yəni, ilk dəfə eşitdiyimiz bir qəzetlərə 10.000, 15.000, 20.000 manat pul ayrılırdı. Təbii ki, bu Əli Həsənova xidmət edirdi, yəni bu pulların belə deyərdik, verilməsi, paylanılması, hədiyə olunması daha doğrusu. Bəs buna niyə nəzarət olunmurdu? Valla biz onu dəfələrlə yazmışıq. Yəni bu rol bunların əlində, ölkənin mətbuat siyasətini bunlar müəyyənləşdirir. Mənim yadımdadır, 2011-ci ildə avqust-sentyabr aylarında mən dəfələrlə müsahibə vermişdim, ölkə mediasında var və demişdim ki, Əli Həsənoğlu Vüqar Səfərini Əflatun Amaşoğlu Korrupsiyaya qarşı mübarizə idarəsinə şikayət edəcək. Mənim vəkillərim də o haqda geniş bir ərizə hazırlamışlar. Məni 2011-ci ilin oktyabrın 28-də həbs elədilər. Yəni, mən fərd olaraq, bir çoxlu jurnalistlər var. Çoxlu jurnalistlər var ki, Əli Həsənov dəstəsi, Əli Həsənov mafiyası o məsələlərdə həbs edib, vurdurub, döydürüb, üstündən keçdirib. Yəni, bunların hamısı ölkənin mətbu siyasətini, söz siyasətini müəyyən edən adamın siyasətinin nəticəsində olur Əli Həsənov. Yoxsa hər zaman yazılır. Mən sizə bugün Xural.com-a gedin saytına, indi hələ sayt bizdə 2010-cu ildən açılıb da, amma biz 1990-cı illərin sonlarından, 2000-ci ildən biz fəaliyyət göstərdik, belə götürəndə. Bizim qəzetin bütün səhifələri, hər sayıda biz bu haqda yazmışıq. Dəfələrlə Korrupsiyaya qarşı mübarizə idarəsinə müraciət eləmişik, prezidentə müraciət eləmişik. Cəmiyyətə müraciət eləmişik, yazmışıq, pozmuşuq, onun üstündə həbs olunmuşuq. Yəni, 100 milyondan çox dövlətin pulu gelir. 100 milyon manatdan çox pul gelir. İndi dövlətin informasiya siyasəti xaraba gündə söhüş retorikası baş alıb gedir. Bunun hamısının da müəllifi Əli Həsənov və Vüqar Səfərlidir. Təbii ki, Əflatun Amaşov da bu şeylərin içindədir. Bu, böyük bir dəstədir. Yəni, bu anlayış tamamilə getməlidir, tamamilə yeni bir anlayış gəlməlidir və bu pulların hamısının da hesabı sorulmalıdır. Ölkədə kütləvi informasiya vasitələrini nəzarət edən bir rəsmi qurum yaradılmalıdır mı? Ya nazirlik formasında, ya agentlik formasında. Çünki Mətbuat Şurası qeyri-rəsmi olsa da bu işləri icra edir, amma özlərinə sərf edəndə deyilər bizim səlahiyyətimizdə deyil, özlərinə sərf edəndə deyilər bizim səlahiyyətimizdədir. Yəni, belə bir agentlik və ya bir qurumun xidmətin yaradılmasına ehtiyac var mı? Mən düşünürəm ki, Mətbuat Şurası buraxılmalıdır. KİBDF-yə ehtiyac yoxdur dövlətin maliyyələşdirilməsinə. Media sahəsində ciddi qanunlar qəbul olunmalıdır. Media işçiləri və media orqanları azad şəkildə kreditlər götürə bilməlidir. Və o kreditlər formasında biz işimizi qurmalıyıq. Bu çox ideal bir cəmiyyətin işidir. Amma indiki şəraitdə dövlət madam media dəstək verilsə, bu dəstəyin heç bir məhdudiyyətlə əlaqəsi olmamalıdır. Dövlət tirajı olana və məxsusən tənqidçi mediaya dəstək verilməlidir. Yəni, dövlət anlamalıdır ki, dövlətin özünün 3-4 dənə qəzeti olsun, rəsmi qəzeti olsun, Azərbaycan qəzeti qalsın, xalq qəzeti qalsın, Respublika qəzeti qalsın. Ki, mən onu da başa düşmürəm, Nazirlər Kabinetinin niyə ayrı
qəzet olmalıdır. Milli Məclisin niyə ayrı qəzet olmalıdır? Tutaq ki, hansı orqan niyə ayrı qəzet olmalıdır? Daxili İşlər Nazirliyinin niyə ayrı qəzet olmalıdır? İnkişaf eləmiş ölkələrdə rəsmi qanunların, qətnamələrin, qərarnamələrin çap olunması üçün bir rəsmi dövlət qəzeti qalır. O qəzetdə də hər şey çap olunur. Media liberallaşmalıdır. Tənqidçi media artmalıdır. Bugün biz bu pandemiya şəraitində gördük Azərbaycanda nə qədər problem var. Yüz minlərlə insanın problemi var. Adamlar da artıq dövlət orqanlarına, hüquq mühafizə orqanlarına müraciət eləmir. Deyir, mən ona inanmıram. Xalq dövlətə inanmır. Niyə inanmır? Bu media mühitinin nəticəsindir. Həmin 32 qəzetin redaktorlarını gelin, araşdırın. Onun hamısının yaxşı evləri var. 200 minlikli maşınları. Həmin dövlətin pulları ora gedir. Siz sadəcə dövlətin pulunun çox da rahatdır. İnternet mediasıdır mı? İnternet televiziyasıdır mı? Hər canlı yayına görə pul vermək olar. 3000 adam mı ziyarət edir məni? 3000 adam mı mənə canlı baxır? 4000 adam mı canlı baxır? Həmin o 4000 adama görə də hər kəsin gözünün qabağındadır. Məndən asılı olmayan bir şeydir ki, burada sən canlı yayına çıxırsan, düzdür mü? Kibdefenin bir otağında bir dənə də komitə yaranır, balaca bir otaq. O otaqdan oradan baxır, Reaksiya TV canlı da 6000, Horal TV canlı da 4000, ona uyğun da sən pul verməlisən. Məsəl üçün deyirəm, ağlıma gələk deyirəm. Yəni, Azərbaycanda media məxsusən 80-ci illərdə, 90-cı illərdə qızıl dövrünü yaşayan tənqidçi media dirçəldilməlidir. Tənqidçi media dirçəldilməlidir, dövlət mediasında ixtisadlar aparılmalıdır, dövlət mediası tamamilə dayandırılmalıdır, bir iki rəsmi dövlət qəzetindən başqa və ölkə mediası liberallaşdırılmalıdır. Jurnalistin hörməti olmalıdır ki, jurnalist problemi qaldırmalıdır ki, problem də həll olsun. Dövlətin inkişafını və mətbuatın inkişafının yeganə düsturu budur. Yoxsa biz hansısa kirdefə yaratdıq, mətbuat şurası yaratdıq, orada gətdik, Əflatun Amaşov ömürlük sədr seçdik, ondan sonra Əflatun Amaşov getdi, Allah eləməsin, Əvəz Zeynal gəldi, ömürlük sədr orada oldu, elə olmaz. Biz media tıxır-tıxır işləməlidir, bugün prezidentlərdir, deyir nazirliklər, rüşvət alır, rayon icra hakimiyyətləri xandı, bəydi, başçılarına. İlham Əliyev deyir, bunu biz deyəndə bizim adımızı qara səhiyyə salırdı. İndi İlham Əliyev deyir. Həbs edirdilər. Həbs edirdilər. Məni gündəliyə keçəndə Xuralı 6 rayon icra hakimiyyətinin birinci mavinləri şikayət elədi mətbuat şurasında, bizi saldırlar qara səhiyyə. Biz də nə demişdik? Demişdik ki, burada tutaq ki, işlər normalında getmir. Amma indi İlham Əliyev deyir ki, bunlar ağardır, xandır, bəydir, bunlar quduruqlar, bunlar harındır. Gündə də bir icra başçısı həbs olunur. Media bunu gündə işıqlandırsa, bu hadisələr yaşanmaz ki, adamlar özündə bir məsuliyyət hiss edir. İnkişafın yeganə yolu medianın, media müstəqilliyinin və tənqidçi medianın inkişafıdır.